Bax, balaca zal deyirlər və hətta 4 oturacaq da rahat yer var idi. Biz dedik ki, bacıları 4 aydan çoxdur görmürlər, heç olmasa bunu tərd edin. Yalnız elə hakim ancaq mənim yerimi dəyişmək elində səlahiyyəti ancaq mənim yerimi dəyişməyə çatırdı. Hətta ata ilə olan cərgə bütün boş idi, məni orada oturmağa qoymadı. Məni o dırnaq arası zərə çəkənlərdən bir yerdə oturmağa məcbur elədi. Proses onunla başladı, sonra bazarda olan 2 nəfər bugün şahid dindirildi. Biri Nizami rayon polis idarəsinin mayoru İlqar Mehdiyev, bir də bazarda Ramanada yaşayan Arzu Babayev adında bir qadın gəldi. Başdan da dedi ki, yox əşi, mən yaşlı adamam, mənim kimin nəyimə lazım və çox absurd, utanmadan, qızarmadan yalan ifadə verdi ki, güya Tofiq Yaqublu bu Elxan Cəbrayılovun üstünə cumub, onu döyüb, o vəziyyətdə olub, qadın özünü pis eləyib, bu qadın gətirib ona su verib, 102-yə zəng eləyib. O qədər absurd şeylər, utanmadan deyir, mənim 50 yaşım var, mən heç nə, mən durub şey eləyəsi deyiləm, siz beləsiniz, hələ bir utanmadan da danışır, gəlib 50 dəqiqə orada yalan danışır, amma 2 dəqiqədən bir vurğulur ki, mənim 50 yaşım var. Dov yazır ki, siz 150 yaşın olsun, sən gəlib burada yalan danışandan sonra bunun işə nə mahiyyəti var? O başdan da hər bir şahidə özünün dediyi bəzi ifadələr var. Mən indi burada demək istəmirəm, bütün o məhkəmə zalında olan dırnaqarası şahidlər o sözlər ömürlərinin axırlarına qədər yadlarından çıxmaz və utanmadan bugün gedib ailələrinin üzünə baxacaqlar, uşaqlarının üzünə baxacaqlar. Gəlib, mayor gəlib, Cəbrayıldan olan mayordur, Tofiq Yaqublu deyir ki, sən utan, utan, mən deyir Cəbrayıl uğruna deyir, Qarabağda döyüşmüşəm, sən gəlib Cəbrayıldan olan İlqar Mehdiyev mayor gəlib mənim üzümə durursan. Utanmadan, qızarmadan, əzbərliklə mətnə heç bir şey uyğun gəlmir. İfadədə, ilk ifadədə tamam başqa şey deyiblər, indi tamam başqa şey deyirlər. Ona görə də çaş-baş qalırlar və hər dəfə də deyirlər ki, yox, əlbəttə ki, bu komanda şəklində fəaliyyət göstərdiklərinə görə hakim yön verir, dövlət ittihamçısı yön verir. Hətta yer məsələsindən bağlıdır ki, hakimə deyir ki, sən üçün öz yerinizi bilmirsiniz, siz orada mənə yer göstərirsiniz, bizə deyirsiniz ki, harada oturur. Halbuki hakimin ona ixtiyarı yoxdur və o qarışa bilməz ki, biz yaxınlar harada olur, qaldı, boş stollardır, harada istəyərik, orada oturarıq. Hətta ondan belə qorxurlar ki, mən Tofiq Yaqubiyyə nəsə deyərəm, o nəsə bir məlumat alır, ondan belə qorxurlar. İndi şahidlər yəqin ki, bu Facebookda yazılan statuslardan, borsa şahidlərə olan insanların onlara olan qınaqlarından nəticə çıxardılar və şahidlər gəlmir və katibə, məhkəmədəki olan katib dəfələrlə qeyd edir ki, nə qədər zəng eləyirik, gəlmir. Amma necə olur ki, şahidləri kamera vasitəsindən müəyyən edirlər, ancaq Tofiq Yaqubun hadisə vaxtı olan kameranı indi ortaya çıxarda bilmər. Nətər olur ki, Sarkisyanın otağını dinləyən, izləyən İlham Əliyev Tofiq Yaqubun cinayət törətdiyi həmin o görüntüləri yaymır. Bu da əgər Tofiq Yaqub həqiqətən cinayət törətmiş olsaydı, həqiqətən onların dedikləri əməlləri etmiş olsaydı, bu dəqiqə bütün ATV-lərdə gündəm Tofiq Yaqubluydu və o gündəmdən də düşmürdü. Bütün cinayət işi saxtadır, quramadır. Qeyd edin ki, burada olan hakimin də, dövlət ittihamçısının da türmədə olanlar yaxşı bilir. O toxunulmaz adamlar deyirlər. Onlardan betərdir, onlara qədər də hörməti yoxdur, dəyəri yoxdur. Utanmadan, qızarmadan hakim çıxıb yuxarıda tağına dərman üçün ağlamaqla deyir. Kərin kişinin çatı burada bir şeyi də təmin edə bilmir.